Həncəlinin anası harda, necə, böyüklüyünə xəbəriniz var? Generalımız buyur. Niyə yoxdur ki, generalımız? Generalımız buyur. Generallar var ki, var, var, var. Villalarda oturubdur. Samayana, o haqqda biz... Bir dənə imkan verin, bir sürdü ona. Ona. Bəli. Babanın Kərbəlayıdır, onlar mənim üçün generaldır, general budur. General, onlardır general. Əsas general odur. Çünki onlar generalı dırnağınla daşı qopardı, bağlayıb. Onların general, o generalların dayısı var, əmsi var, babası var, cibi var. Aysa, bizim general. General rütbəsində Səncər Qazan general olur. Paltar verəndə, əskər saldat paltar verəndə ciblərin ağzını tikmişdilər. Amma o biri generallar cibləri kəsib olaraq çalamışdı. Allah sizə ömür versin. Allah da onu mükafatlandırdı. Bu generalımızı apardı uca zirvəyə. Bəli. Allah şəhidlərimizə. Günlərim mən şəxsən televizorlarda o generalların görüb neqativ adlarını danışırlar ha. Onda deyirəm ki, bala sənə qurban olum. Hamımız qurban olum. Hamımız qurban olum. O generalları boyun yerə soxum, hamısı. Hamımız da sizə qurban olum. Allah təala sizə təpər versin, nəfəs versin, ürək versin. Əşim general olası baxmalı olum. Bu gənclərin də yetişdirilməsində sizin kimi anaların böyük rolu var. Allah sizə səbir versin. Allah sizə səbir versin. O generalların ömürlərindən kəsib qazilərimizə görüşmək istəyir. Amin. Hər zaman göstərişinizi gözləyirəm. Gəl. Çox sağ ol. Allah razı olsun. Xalqımdan razı olsun. Allah razı olsun. Allah cəmi şəhid analarımıza səbir versin. Amin. Allah qazilərə çox sağ olsun. Allah bizim qazilərimizə dəyməsin. Çünki Allah eləməsin, Allah eləməsin. Sabah yenə bir iş olsa, qabağa qaziləri verəcəklər. Deyəcəklər, o milislərin oğlanları, onlar xaricdə zatla yaşamışdı. Onlar avtomat ata bilməz. Qazilər bilirlər, görürüm, onlar gitsinlər. Qalar, gəlin. Çox sağ olun. Kim mən sizə? Sizə mənim general falan ziyarət əskərlərinə falan edir. Xalqına falan edir. Allah sizə səhv edirsin. Allah üçün mənəz olsun. Sizlərin. Mən 28 ildə hələ mən bulundan şikayət eşitmişim. General kim olsun? Əskər olun. Bəli. Mən Allah cəmi şəhidlərimizə keçin etsin. Allah sizə səbir versin. Allah sizin kimi valideynləri bu millətə, bu dövlətə çox görməsin ki, sizin kimi anaların, sizin kimi valideynlərin hər birimiz qədrin bilməliyik. Azərbaycan kişiləri, Azərbaycan xanımları böyüdüb, bu başa çatdırıb, Azərbaycanın qədrini bilməyə cəhd edirlər. Sağ olsun. Oğul var ananı yox eləyir. Oğul var ananı axirət dünyasına qədər var eləyir. Bu gün Samaya ana var anadır. Dəyərli anadır. Biz şəhidlərimizdən söhbət gedir. Qazilərimizdən, müharibə iştirakçılarımızdan və könlü, sevgisi, vətənə, millətə olan qardaşlarımızdan söhbət gedir. Ana və bacılarımızdan söhbət gedir. Və indi bəziləri var ki, bu günləri həm milləti, həm dövləti, həm də heç bir yaxşılığımızı istəməyən məmurlardır çoxları. Bu günləri oturublar vəzifələrində, hansısa bir vətən müharibəsi istirakçısını, hansısa bir vətən müharibəsi yaralısını, şəhid ailəsini üzülsəm, hansısa bir qapısının ağzında gözlətdir. Hansısa bir qanun icra başçısı. Sözlə dolu olan ürəyinə mənə. Ay, estağfurullah. İnşallah vaxtı zaman gələcək, onsa belə pismasın. Bu millətin haqqını yeyənlər çox getməyir. Nə vaxtsa bir gün inşallah qılçalarından vurulacaq. İnşallah. Allah sizlərə səbir versin, ana. Allah sizlərə səbir versin. Haqqınızı ala verin sizə. Allah sizlərə səbir versin. Allah qazilərimə can sağlığı versin, uzun ömür versin xalqıma. Qeyrətli xalqıma. Allah can sağlığı versin, uzun ömür versin. Allah rəhmət eləsin. Sağ olun, mən balalar.